Xahiş etdik ki, məhkəmədən həmin qərarı qanunsuz hesab etsin. Amma çox təəssüf ki, məhkəmə bizim şikayətimizi təmin etmədi və Nərimanov rayon məhkəməsinin qərarını qüvvədə saxladı. Yəni, aparılan axtarışı məhkəmə qanunu hesab edir. Evdə nə tapıblar? Bunlar hansı bir dəli götürdür? O Yasamaldakı evdən, məncə o mediaya həmin gün getmişdi. Orada iki prosesor götürülmüşdü, kompüterin o yaddaş hissəsi və bir kitab götürülmüşdü. Qubad Badoğlu özünü necə hiss edir? Orada dərmanlarını verirlər mi ona, çatdırıblar? Dərmanlar məsələsi belədir ki, dərmanları özünə otaqda saxlamağa vermirlər. Sadəcə Qubad müəllim art deyəndə ki, o günə 9 dərman qəbul edir. Deyəndə ki, məsələn, dərmanımı verin, onlar dərmanlarını verirlər. Yəni ailədən yemək və içki qəbul olunmur, yəni adi su da içmək belə qəbul olunmur. Bəs hətta bildiyimiz qədər çirkli su, yəni krandan axan su içir Qubad bəy. Mən o məsələni dəqiqləşdirdim. Birinci həftə belə bir bəli problem olmuşdu. Sonradan mən onu bilmirəm, dəqiq siz onun ailəsindən soruşarsınız. Su keçirtməyə icazə verilməli idi. Yəni o Bakı İstintaq Təchizxanası ilə olan o sovqat aparmaq məsələsini siz ailəsindən dəqiqləşdirin. Bir kilodan artıq icazə vermirlər ərzaq keçirməyə. Su da ona aiddir mi? Yəni hər şey ona aiddir. Amma bəs bunun çox su ehtiyacı olmalıdır şəkər xəstəsində ona görə. Belə bir su 5 litrdir, yəni 5 kilodur. Onu, yəni hə, o işləri, onları ailə üzvləri aparırlar deyənə mən məlumatsızam. Yəni, hazırda indi istintaqa bir xeylan vəsatətlər vermişik, məhkəmə qərarlarına şikayət etmişik, gözləyirik ki, onlar təyin olunsun. Həyat yoldaşına görüş qadağası var, onunla bağlı müraciət etmişik. Məhkəmələr təyin olunanda mən də məlumat verəcəm sizə, ailəsi də verəcək. Qubad bəy gətirmişlər, elə məhkəmə? Bəli, bəli, gətirmişlər. Necə hiss edir özünü, necə düzün desəm, bilmədik ki, necə hiss edir. Çünki özümüz hamımız belə həyəcanlıyıq və istəyirik ki, tez Qubad müəllimi artıq həbsdən çıxmış vəziyyətdə görək. O şikayəti müdafiə etdi və birinci axtarışda iştirak etmişdi, həmin məsələlərə məhkəmədə aydınlıq gətirdi. Amma çox təəssüf ki, məhkəmə bizim arqumentlərimizi nəzərə almadı. Zahid Babayev, ancaq Qubad bəy azadlıq. Bir də adam fikirləşir ki, bizim bu hökumət, bu Azərbaycan dünyadan təcrid olub ki, bütün dünya ayağa qalxıb gəlib Azərbaycan, Azərbaycan hökumətinə çatmır ki, Qubad bir günahsız adamı, günahsız professoru, elə bir dəyərli adamı götürüb həbsə atıblar. Həbsə atıblar. Bu, valla bir avırçıdır. Mən bunu dönə-dönə deyirəm ki, bu hökumətə baş ucalıq gətirməz, baş aşağılıq gətirər. Bütün hamılıqla bütün Azərbaycan tələb edir Qubad bəyin azadlığını. Nə Azərbaycanın səsi bu hökumətə çatmır, nə xarici, bütün dünya qalxıb o çatmır. Həbsxanaya çevrilmiş Azərbaycan məmləkətinin Qubad İbadoğlu yeni azadlıq tarixini yazanlardan biri oldu. Qubad İbadoğluya azadlıq tələb edirik. İctimai dəstək istər daxildə, istər xaricdə bütün Azərbaycan cəmiyyətinin, o cümlədən hakimiyyətin düşünürəm ki, diqqətindədir. Bu dəstək indiki məqam qədər yetərincədir və o artan templə davam edir. Və bu templin qarşısını almaqdan ötürü təbii ki, hakimiyyət də müəyyən addımlar atmaq zorundadır. Jurnalistlərin bugün az sayda burada təmsil olunmasının, ictimai müdafiəçilərin sayının müəyyən qədər azlığı dediyimə sübutdur. Və buna nail olmaqdan ötürü hakimiyyət əvvəldən planlaşdırdığı plan üzrə addımlar atır. Səbəb təbii ki, informasiyanın çaşdırılmasıdır. İnformasiyanın cəmiyyətə gec ötürülməsidir. Bugün məhkəmə ilə bağlı, məhkəmənin olacağı ilə bağlı biz yalnız saat 11-də xəbər tuta bilmişik. Yəni, informasiyanın qısıtlanması ictimai dəstəkdən Qubad bəyin məhrum olmasına yönəlib, bir mənalı şəkildə hakimiyyətin düşüncəsinə görə belədir. Və bizdə olan məlumata görə bu informasiyanın qısıtlanması yalnız siyasi hakimiyyət səviyyəsində deyil, həm də hüquq-mühafizə orqanları səviyyəsində aparılır. Basqılarla bağlı bütün səviyyələrdə məlumatlarımız var ayrı-ayrı şəxslərə və media orqanlarına, sifarişlərin ötürülməsi ilə bağlı, getməyin düşüncəsinin birbaşa hakim kəsdirmə ilə bağlı informasiyalarımız var və bunların hamısını biz yaradacağıq. Hamısını yarazıyıq. Qubad bəyi bunlara bıraxmayacaq. Gezi tezi var. İnşallah hər şeyi hamı görəcək. Adınız soyadınız? Ədalət Yusub, Adiyyər İdarə Heyətinin üzvü. Nədir sən? Nədir sən?
Dilara Miriyeva, Adir Partiyasının üzvü. Bildiğiniz kimi artık bugün 11 gündür dünyaca ünlü iqtisadiyyatçı, tanınmış alim Adir Partiyasının sədri Qubad İbadoğlu bu hakimiyyət tərəfindən həbs olunubdur. Bunu bir cinayətkar kimi götürüb, eyni cinayətkarlə necə davranır, hakimiyyət o cür davranaraq xanımı ilə bir yerdə götürüb döyərək maşına qobanda telə götürürlər və 11 gündür həbsdədir. Bunun ofisindən saxta dollar çıxardıblar. Güya Qubad bəy sanki Londondan saxta dollar gətirib, ya bunların hərəkəti onu göstərir ki, sanki Qubad bəy Londondan saxta dollar gətirib və ya burada dollar çap eləyir. Bir alimin, bir iqtisadiyyatçının, belə bir ünlü adamın belə işlərlə işi ola bilirmi? Eyni zamanda bunu FETÖ ilə əlaqələndirmək istəyirlər. Buradan hakimiyyətə səslənirəm. Artıq yetər bu qədər zülüm. Siz öz qarşınızdakı güclü rəqibi görmək istəmirsiniz, aradan qaldırmaq üçün bu oyunları əl atırsınız. Qubad bəy sizə qarşı alternativ güclü bir rəqib olduğunu gördüyünüz üçün bugün bu oyunu oynuyorsunuz. Bunu xalq görür, xalq elin gözü tərəzidir. Qubad bəydən əl çəkin. Qubad bəy kimi adam dünya ölkələri, başqa ölkələr əl-əl axtarır. Belə bir savadlı, ziyalı iqtisadiyyatçının ki, onun beynindən, zəkasından ölkəsi üçün istifadə eləsin. Siz bugün həmən beyni susturmaq üçün onu həbs etmişsiniz. Yayın günündə ölkədən uğradığınız pulları aparıb ofşorlarda bu günlərdə istilərdə kef edirsiniz, yeyib gəzirsiniz. Qubad bəy kimi adamı gətirib zindana salmışsınız, xəstə adamı. Qubad bəydən əl çəkin, Qubad bəyi azad edin. Bəsdir bu repressiyanı dur deyin. Bu qədər insanlarımızı, ziyalarımızı məhv etdiniz yetər. Artıq Qubad bəyi biz sizə yem etməyəcəyik, bu xalq sizə yem etməyəcəyik. Eyni zamanda bütün dünya cəmiyyəti görür. Bu hərəkətdən əl çəkin, bu qədər öz nifrət qazanmayın. Bugünkü məhkəmə onun, bilirsiniz ki, evindəki axtarışla əlaqədar verilmişdi. Vəkil də çıxdı açıqlama verdi, qərar təmin olunmadı. Bu qədər, evindən nə götürüldüyünə barədə də məlumat verdi ki, Zübeydə xanım ki, onun kompüterinin o yaddaş printisini götürüblər. Başqa heç nə tapılmayıb. Yəni evində onlar bilmirəm nə axtarırlar. Qubad bəyin evində bağında sizi nə axtarırız. Bəlkə onun o çap elədiyi dollar buraxdı. Sex makinası, sex aparatlarını axtarırdınız. Axı bu insanın belə işlərin ola işi ola bilməz. Bu o qədər gülünüz absurd bir işdir ki, inanın ki bütün dünya artıq gülür sizin bu işinə etdiyiniz bu Qubad bəy üçün bu suçlamaya. Bu belə suçlamalar Qubad bəy yaraşmır. Siz də heç olmasa utanın, bu suçlamadan əl çəkin. Qubad bəyi tezliklə azad edin. ADR partiyası hər zaman arxasındadır. Eyni zamanda bilirsiniz ki, xarici ölkələrdən də böyük dəstək var. Bugün hər Britaniyanın, Amerikanın və Almaniyanın səfirliyinə nümayəndələr var idi burada. Biz ADR partiyası olaraq da əlbəttə sonuna qədər gedəcəyik. Heç bir zaman Qubad bəyi yalnız qoymayacaq biz. Və hakimiyyət də bunu bilsin ki, Azərbaycan cəmiyyətində də bugün çoxlu Qubad bəyin müdafiəsinə qalxan ziyalılarımız var. Və onlar da bu işə könüllü olaraq qoşurlar onun müdafiəsi üçün və artıq bu xalqın səsini dinləsə yaxşı olar hakimiyyət ki, bu qədər ziyanını, bu qədər insanları incitməsin, bu qədər insanları özünə qarşı qaldırmasın.